İlham Əliyevin idarəçilik sistemi kaosdur. Rusların bir sözü var, bespridil, dərəbəylik. Azərbaycanda bunu uyğun gələn söz dərəbəylik. Bu dərəbəylikdir. Heç bir qanun yoxdur, heç bir idarəçilik prinsipləri yoxdur, heç bir qaydalara riayət yoxdur. Bax, bu tərtər məsələsi haqqında, tərtər qətliamı haqqında, orada törədilmiş vəhşiliklər haqqında, orada kimlərin əli olub, hansı məqsədlə eləyiblər, niyə eləyiblər? Mən illərdir yazıram, azı 2 ildir yazıram bu məsələ haqqında, ətraflı şəkildə. Tam məsuliyyətlə deyirəm ki, İlham Əliyevə də bu məsələlər detallı məlumsə olunubdur. Onun hamısını bilir bu məsələlərin. Amma anlaşılmaz məsələlər var. Tural bəy, bax sizlə də müzakirədə keçən ilin may ayında mən sizin kanalda mən sözü dedim biz platforması çərçivəsindəki Sübhan Bəkirova kontradmiral və demək Nəcməddin Sadıqovun bacısı oğluna həmin o tərtər qurbanlarına işgəncələrdə iştirak eləmiş və şəxsən rəhbərlik eləmiş şəxslərdən biri olan Ramil Əskərova general rütbəsi veriləcəkdir. Bunu eləmək olur. Mən bunu bir ay əvvəldən dedim. Amma gəldi iyun ayında məhz bu iki adama rütbə verildi. Birinə kontradmiral, digərinə general mayor. Necə olur bu? Necə olur ki, ölkənin ali baş komandanı onun əskərinə, ordusuna divan tutmuş adamları mükafatlandırılır. Bəs buna açıq şəkildə deyilir ki, bunu eləmək olmaz, amma o bunu eləyir. Nə hansı məqsədi güdür İlham Əliyev? Mən İlham Əliyevin davranışını anlamıram, açığını deyirəm. Bilirsiniz, biri var ki, bir radikal platformadan çıxış eləyəsən, deyəsən ki, hə, bu belədir, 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 belədir. Bu yanaşma deyil, analitik yanaşması deyil. Mən həqiqətən çalışıram özüm üçün dərk eləyim ki, İlham Əliyev nə istəyir? İlham Əliyev Rusiyanı niyə gətirib ölkəyə buraxdı? Hə, bunu bilirəm niyə buraxdı. Qorxdu Rusiyada. Qorxdu. Ya hansısa şəxsi səbəblərdən, ya hansısa siyasi səbəblərdən, ya hakimiyyətinə təhdid olmasından qorxdu. Bəs yaxşı, bu cinayətkarların ifşa olunmasına nə deyirsiniz? Bunlar Azərbaycan ordusuna qarşı ağla sığmaz vəhşiliklər törədiblər. Azərbaycan ordusunu özdə niyə məhz tərtər qarnizonu? Orada istintaqa, orada bütün bu işlərə cəlb olunmuş hərbiçilərin sayına baxın, söhbət 1700-1800 nəfərdən gedir. Bu tərtərdə yerləşən hərbi hissələrin, yəni o bölgədə yerləşən hərbi hissələrin az qala bir 25% deməkdir. Bunlar faktiki olaraq Azərbaycan dövlətinin növbəti müharibədə və bunu da hər kəs bilirdi ki, olacaq, məğlubiyyətə hazırlayıblar. Və bununla da məsələ bitmir. Həmin Nəcməddin Sadıqovun gətirib yerləşdirdiyi bir Belarus general olubdur. Mən bütün dediyim şeylərin sübutu var hamısının. Bir Belarusdan bir generalı gətirib, əyləşdiribdir, müşavir kimi baş qərargahda. Bu adam neyiniyibdi? Snayper məktəblərini ləğv edibdir. İki snayper hazırlığı mərkəzini ləğv edibdir. Müharibədə olan ölkədə snayper demək, məktəbiniz, snayper hazırlama kurslarını ləğv eləmək, bu xəyanətdir, bunun başqa da yoxdur. Baş qərargah ermənilərlə təmas xəttində olan hərbi birləşmələrin komandanlığına deyir ki, get bu rəqəmləri dəyiş. Hansı rəqəmləri? Düşmən ordusundakı topların, tankların, digər zirehli texnikanın, başqa artilleriya zenit qurğularının sayını azalt. Necə azaltmaq olar? Bu nə deməkdir? Bu fəlakət aparır. Və bundan sonra Nəcməddin Sadıqovun videosu yayılır ki, bu, nə bilim, güya Dubaydadır. Bilmirəm, o hardadır. Amma o hard olmalıdır, onu dəqiq bilirəm. O həbsxanada olmalıdır. Bunu mən dəqiq bilirəm. Xanlar Vəliyev hardadır? Baş prokuror postundadır. Amma dəqiq bilirəm ki, o həbsxanada olmalıdır. Zakir Həsənov hardadır? Müdafiə naziri postundadır. Amma hard olmalıdır? O həbsxanada olmalıdır. Və bu siyahı sonsuzluğa qədər gedir. Ali məhkəmiyə təsəvvür edin, tərtərdə insanlara qarşı törədilən vəhşiliklərdən bir qədər əvvəl, deməli, həmin o SAT deyilən, Hərbi dəniz donanmasının xüsusi təyinatlarına gətirib ora Rüstəmzadə adlı bir şəxsi qoyurlar, müvəqqəti icra eləyən yenə də. Dediyim kimi, 6 il ərzində 4 müvəqqəti icra eləyən olubdur. Təsəvvürünüzə gətirin. Bu ölkənin Xəzər Qarabağdan önəmlidir Azərbaycan üçün, strateji baxımdan, iqtisadi baxımdan da. Və həmin o Xəzərdə ölkənin təhlükəsizliyini təmin etməli olan
hərbi dəniz donanmasına gətirib 6 il ərzində 4 icra eləyən demək yerləşdiriblər. Sonra da mühəndisi, bax bugünkü Süphan Bəkirov mühəndisdir. O hərbiçi deyil, o dənizçi deyil. O gəmi təmiri üzrə mühəndisdir. Onu gətirib təyin eləyiblər komanda. Və ona admiral rütbəsi də veriblər. Və onun tərcüməyi halında da yazılır. Filan ildən filan ilə qədər Müdafiə Nazirliyinin həm hərbi dəniz qüvvələrində müxtəlif sahələrdə hərbi xidmətdə olub. Heç yerdə olmuyor. Bunun hamısı uydurmadır. Amma bunun adı dağıdıcılıq deyil nədir? Yaxşı, Şahin Sultanov kontradmiral cinayətkar idi. Düz bunu atdı həbsxanaya. Öz də nə ilə gülünç deyə. Adam detallara varmaq istəmir, çünki auditoriyanı yükləmək istəmirəm. Həmin Nəcməddin Sadıqovun tapşırığından gəlib yoxlama aparırlar və təsəvvür edin, Ali Hərbi Dəniz Akademiyası bitirmiş şəxsə xidmətə uyğunsuzluq maddəsi verirlər. Və mühəndisi gətirib indi onun yerinə qoyublar. Yəni, bunu tutduz, bu cinayətkardır. Deyək ki, hə, yaxşı. Bəs yaxşı, Xəzərdə Azərbaycanın, İsrailin dəstəyindən, ABŞ-ın dəstəyindən, NATO-nun dəstəyindən qurduğu Azərbaycanın məhəlli sularında ölkənin maraqlarının müdafiəsi üçün olan müasir texnoloji sistemlərin dağıdılmasına nə deyirsiniz? Bu sabotaj deyilmi? Bu cinayət deyilmi? Bu dövlətə xəyanət deyilmi? Və bütün bu cinayətkarların hamısı oturub vəzifədə. Həmin o iki nəfəri sadaladım ki, kimə general və admiral rütbəsi verdi keçən il iyunda İlham Əliyev. Ondan bir ay qabaq adı bu cinayətlərdə birmənalı şəkildə hallanan və əsas açar figurlardan olan Xanlar Vəliyev İlham Əliyev keçən ilin mayında 5 il müddətinə yeni müddətə demək hərbi prokuror təyin elədi. İndi gəlin o SALT məsələsinə qayıdıram. Hansı ki, onlar həqiqətən belə qeyri-insani işgəncələr verir. İşgəncənin özü qeyri-insanidir, amma bunların törətdikləri ümumiyyətlə vəhşilikdir. İcazə versəniz, qısa mən o işgəncələrin nələrdən ibarət olduğunu izləyicilərə çatdırım. Xahiş edirəm, bu indi çəkəcəm tükürpədən de, dəhşət doğuran bir işgəncə növləridir. Hərbiçilərə dəhşətli işgəncələr verilib və əl və ayaq barmaqlarının dırnaqlarının çıxarılması, çıxarılan yerdən elektrik cəryanının keçirilməsi, əllərindən asıb ayaqlarına elektrik cəryanını ötürmək, damaq, diş və qulaqlara elektrik cəryanı vermək, lüt bədənə dayanmadan su tökərək yaş bədənə elektrik cəryanı vermək, dəmir parçayı və sulu çarpayı və sulu döşəkdə lüt uzandıraraq bədənə elektrik cəryanı vermək, kulyonka və plastikin yandıraraq kürəyə basmaq, yanan yerə duz, istiot, spirt tökmək, bütün dişlərin tikintidə istifadə edilən kəlpətinlə çıxarmaq, cinsiyyət orqanının məngəli ilə sıxmaq, butulka və dəmir parçasını arxa keçirərək dəliyə salmaq, ağzın qulağa qədər hissəsini cırmaq. Xahiş edirəm. İzləyən hər kəs bəyənsin ki, bu müzakirələr çox insan tərəfindən eşidilsin. Buyurun, Tural bəy, mən bu SAT məsələsinə bir də qayıdacağım icazənizlə, çünki burada söhbət nə qədər bu cinayətlərin mütəşəkkil həyata keçirilməsindən gedir. Amma bir məqama toxunacağım. Deməli, təsəvvür eləyin, kimisə casusluqda ittiham eləmək üçün və hətta şübhələnmək üçün bunu həyata keçirən xüsusi orqanlar var. Bu dövlətin xüsusi xidmət orqanlarıdır. İlk növbədə əks kəşfiyyat qurumları. Müdafiə Nazirliyi sistemində, orduda və digər silahlı qüvvələr növlərində, deməli, o cümlədən sərhəd qoşunlarıdır və digərləridir, əks kəşfiyyat təminatını həyata keçirən xüsusi idarədir ki, bu da Dövlət Təhlükəsizlik Xidmətinin nəzdində ayrıca bir idarədir, hərbi əks kəşfiyyat. Və təsəvvür edin ki, bu cinayətlər başlayır, bu ittihamlar, yəni 1700-1800 insanın şübhəli bilinməsi nə deməkdir? Bu, ağla sığmaz bir şeydir. Yəni, erməni kəşfiyyatı nədir? Mərkəzi kəşfiyyat idarəsidir, Mossad-dır, nədir? Bu qədər adam əməkdaşlığa cəlb eləyibdir. Yəni, hamısı da hərbiçi. Hamısı da hərbiçi və öndə döyüşmüş də fərbiçilər. Bizi dəhşət burasıdır. Özünü irəli vermiş insanlar. Qəbir eləyin həmin o saat, yəni ki, dəniz piyadaları deyək də, xüsusi təyinatları. Həmin o Rüstəmzadənin dönəmində bu satın başına
Cəfər Seyidov adlı bir şəxs gətirilir, rəis təyin olunur. Və məhz həmin dövr, Cəfər Seyidovun dövründə, SAT-ın rəis olduğu vaxtda, SAT cəlb olunur o işgəncələrə. Bu tamam fərqli bir ordu növüdür də. Hərbi dəniz qüvvələri hara, quru qüvvələri hara. Bu SAT-a tapşırıq verib, ora göndərən kim ola bilərdi? Baş qərargah rəisi. Bir mənalı şəkildə və ya müdafiə naziri. Başqa cür ola bilməz. Quru qoşunları komandanı, məsələn, və ya elə hərbi prokuror olsun. O heç vaxt deyə bilməz ki, ay, məsəl üçün, hərbi dəniz donanması komandanı, xüsusi təyinatlarını ver, göndərirəm bunlardan, cəza dəstəsi düzəldim. Cəza dəstəsi kimi istifadə edeyim, işgəncələr üçün. Deməli, bura tapşırıq oradan gəlibdir. Biz gəldik, çatdıq Müdafiə Nazirliyinin rəhbərliyi səviyyəsində. Amma maraqlı bir detal var. Və bu detal məsələni aparır, bir qədər yuxarı çıxarır. Detal bundan ibarətdir. Həmin o, Cəfər Seyidov, bayaq adını çəkdiyim, bütün bu prosesləri, demək, həyata keçirir, onun o tabiliyində olan xüsusi təyinatlar, işgəncələri. Diqqət yetirin, bu 17-ci ilin haradasa aprel, may, iyun aylarıdır. 17-ci ildə, həmin yay aylarında, Əziz Seyidov adlı bir şəxs Ali Məhkəmənin hərbi kollegiyasının sədri təyin olunur. Bu, onun atasıdır. Niyə hərbi kollegiyanın sədri? O, bundan qabaq Bakı şəhər prokuroruydu. Ondan əvvəldə hərbi prokuror olubdu. Və yeri gəlmişkən, Ali Məhkəmənin sədri Ramiz Rzayev. Vaxtı ilə Azərbaycanın hərbi prokuroru olubdu. Diqqət yetirirsiniz bu əlaqələrə. Və bunu elə bilin ki, oğulun törətdiyi cinayətləri ataya təsdiqlədirlər. Yəni, o qədər şəffaflıq yoxdur ki, dəqiq rəqəmlər də bilinmir. Məsələn, 25 nəfər deyir ki, ya işgəncələrə dözməyib, boynuna alıb günahını, ya almayıbdır, mühakimə olunmuş şəxslər var. Casusluqla, nə bilim, dövlətə xəyanətlə. Və bunların hamısının işi, axı bunlar hərbi məhkəmələr tərəfindən verilibdir. Düzdür, o yerli məhkəmələrdə olubdur. Bunların hərbi məhkəmələrdə, demək, son instansiyada bunlar harada təsdiqlənir? Ali Məhkəmənin hərbi kollegiyasında. İndi mən sizə sual verirəm və izləyicilərimizə sual verirəm. Ali Məhkəmənin hərbi kollegiyasının sədrini Nəcməddin Sadıqov təyin edə bilərdimi? Əlbəttə yox. O, Ali Məhkəmənin sədrinə deyə bilərdimi ki, bütün bu şeylər təsdiq olunsun? Əlbəttə yox. Bunu siyasi hakimiyyətdən kimsə eləyə bilərdi. Bunu eləyə bilərdi İlham Əliyev, bunu eləyə bilərdi Ramiz Mehdiyev, başqa heç kim. Bax, məsələ gəldi, çıxdı artıq o piramidanın ən yüksək nöqtəsinə. Bugünəcən İlham Əliyevin susması bu məsələ ilə bağlı və bunlar artıq çox gözəl başa düşürlər ki, məsələ böyüyür, şişir, bunun bütün o anatomiyası açıqlanır. Axı, bundan bitmir. Bütün bu təxribatlar başlayır 2009-cu ildən, Rayl Rzayevin qətlə yetirilməsindən. Hansındakı Nəcməddin Sadıqovun və Eldar Mahmudovun birbaşa əl olubdur. Yadınızda mən əvvəldə sizə nə dedim? Rusiya əvvəlcə xüsusi xidmət orqanlarını götürdü, Eldar Mahmudovu və onun bandasını yerləşdirdi ora. Bir sıra cinayətlər onun əlindən həyata keçirilməyə başladı. 2009-cu il Neft Akademiyasında terror aktı, açılmamışdı növbəti cinayət. 2014-cü il Xəzərdə donanmanın dağıdılması, sıradan çıxarılması. 2016-cı il ermənilərin Tərtərə hücumu və Azərbaycan ordusunun döyüşə girməsi. 2017-ci il həmin o tükürpədici Tərtər cinayəti. 2019-cu il Rəşad Atakişiyevin idarə etdiyi təyyarənin Xəzər üzərində vurulması. Bunun ətrafında baş verənlər və hərbi prokurorluğun həmin o dırnaq arası təyyarə qəzası ilə bağlı səhlənkarlıq maddəsindən cinayət iş açması. Nə idi o məqsəd? Məqsəd hərbi hava qüvvələrini dağıtmaq idi. Eyni ilə həmin hərbi dəniz donanmasını necə dağıtmışlar 14-15-ci illərdə. Və
Bunun hamısını İlham Əliyev görmür mü? İlham Əliyev görmür mü ki, Xəzərdə donanmanı dağıtdılar, Azərbaycan məcbur oldu Xəzərin yeni statusuna, 18-ci ildə Aktau anlaşmasına getdi və Azərbaycan o sektoral bölgüdə malik olduğu məhəlli suların böyük bir hissəsini itirdi, hamısı itirdi. O cümlədən onlar da gəldi hara, hara çıxdı? İndi Azərbaycan 15 mildədir sərhədləri. Neytral sulardır. Və o neytral sularda da bir şərt var müqavilədə, Aktau anlaşmasında. Artıq yalnız Xəzəryanı ölkələrin hamısının razılığı olduğu halda oradan hansısa qlobal layihələr, kəmərlər və s. keçə bilər. Deməli, Trans-Xəzər qaz layihəsi getdi işinə. Rusiya istəməsə bu olmayacaqdı. İran istəməsə bu olmayacaqdı. İlham Əliyev başa düşmürdüm ki, bunu küncə sıxırlar. Rusiya bunu küncə sıxır. Həmin o satqınların əlindən. İlham Əliyev başa düşmürmü ki, Azərbaycan ordusu hər necəsə pis, yaxşı itkilərlə, amma böyük bir qələbə qazandı 44 günlük müharibədə. Və bu məsələlər indi gündəmə gəlir. Yeri gəlmişən onların bugün gündəmə gəlməsinin səbəblərindən biri də Azərbaycan ordusunun cəmiyyətdə statusunun dəyişməsidir. Bu artıq qalib ordudur, bu məğlub ordu deyil. Və ona görə o orduya qarşı törədilmiş bax, bu vəhşiliklər insanlarda daha kəskin, daha həssas reaksiya doğurur. Nəinki bu 2 il, 3 il qabaq. 2 il, 3 il qabaq həmin o zərər çəkmişlərin özləri, qətlə yetirilmişlərin ailə üzvləri, şərlənib həbs olunmuşların ailə üzvləri, bunlar hamısı surdular, çünki onları qorxutmuşlar. Amma bugün görürlər ki, artıq bu ictimai müzakirə predmetidir və onlar qoşulurlar və bu cinayətlərin daha eybəcər, daha dəhşətli, daha amansız detalları üzə çıxır. İlham Əliyev anlamır mı ki, bu ölkədə böyük bir təlatümə aparır? Yəni, bu cinayətkarları zərərsizləşdirmək bu qədərmi çətindir? Sizi əmin edirəm ki, bu bir günün işidir. Bir günün işidir. Dövlət Təhlükəsizlik Xidmətinə tapşırıq vermək ki, təhqiqata başlasın və ardınca bunları bir günün içində yığışdırıb həbsxanaya qoymaq. Heç həbsxanaya qoymağa ehtiyac yoxdur. Barəsində təhqiqat başlayır, işdən azad edirsən, ölkədən çıxışına qadağa qoyursan. Necə olur ki, illər boyu adicə hansısa bir saytda məqalə yazdığına görə jurnalistə, ictimai fəallara illər boyu ölkədən çıxışına qadağa qoyulubdur. Nəcməddin Sadıqov hansı ki, hərbi sir daşıyıcısıdır. Dövlət sirinin daşıyıcısıdır. Bu belə rahat buraxırlar, çıxıb gedir ölkədən. Mən bilmirəm o gedib getməyib. Mən bilmirəm o video orijinal da orijinal deyil, təzə deyə köhnədir. Amma bilirsiniz, Müdafiə Nazirliyinin keçmiş əməkdaşı Polkovnik Şair Ramaldanov bununla bağlı açıqlama verdi mətbuatda. Ki, o çıxıb ölkədən deməli, bunu anlaşılıb, razılaşdırılıb. Əlbəttə razılaşdırılıbdır. Və təsəvvür edin, dövlətə qarşı cinayət törətmiş, qoyaq bunu bir kənara. O sübut olunmayıbdır, də formal olaraq. Amma dövlətin sirrinin daşıyıcısı olan şəxs ölkədən buraxılır və gedir Birləşmiş Ərəb Əmirliklərinə. Birləşmiş Ərəb Əmirlikləri nədir? Rusiya kəşfiyyatının yaxın şərqdə ən geniş təmsilçiliyə, ən aktiv fəaliyyətə, fəaliyyətə cəlb olunduğu bir ölkədir. Və bir çox məsələlərdə Birləşmiş Ərəb Əmirlikləri Rusiya ilə tərəfdaşdır. Məsələn, Suriya məsələsində, məsələn, Liviya məsələsində və bir sıra digər məsələlərdə. Yəni, bax, bunun hamısı necə baş verir? Bu ölkə necə idarə olunur? Nə cür idarə olunur? Hansı qaydalarla, hansı qanunlarla? Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.